Rayonlarda məmur səriştəsizliyindən prezidentə şikayətlər artmaqda davam edir. Media TV-yə müraciət edən Saatlı rayon Mircəlal, Sultanabad və Nəsimi kənd sakinləri xahiş edirlər ki, onların səsini Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə çatdıraq. Media olaraq vətəndaşların səsini Ali Başkomandana çatdırmaq bizim peşə borcumuzdur və çatdırırıq. Azərqaz İstehsalat Birliyinin direktoru Ruslan Əliyevin nəzərinə onu da çatdırmaq istəyirik ki, sakinlərin iddiasına görə Azərqaz İstehsalat Birliyinin Saatlı rayon şöbəsinin əməkdaşları əhaliyə yalancı vədlər verirlər. Media TV vətəndaşları təqdim edir, qarşı tərəfi dinləməyə hazır. Biz Saatlı rayon Sultanabad Mircəlal kənd sakinləriyik. Deməli, bildiyiniz kimi bizim kəndimizdə uzun illərdir qaz yoxdur. Bununla bağlı Azərqaz İstehsalat Birliyinin rəhbərliyinə və dövlət başçısına müraciət etmişik efir vasitəsilə, məktubla belə. Son gündə axır ki, Azərqaz İstehsalat Birliyinin rəhbərliyi cavab verərək bildirib ki, 2023-cü ildə Saatran, Sultanabad, Mircəlal kənd və Nəsim kəndləri qazlaşacaq. Bu 23-cü il qutardı, qış gəlir, bax qarşıdan qış gəlir. Biz dərdimizi kimə deyək, bizim bu kəndimizin qazını çəkməməkdə səbəb nədir? Bizi buradan köçürtmək istəyirsə, Azərqazın rəhbərliyinə deyirəm, deyim bilək ki, biz buradan köçək. Yoxsa bu biz zülüm yaşayırıq, ağac qalmayıb, yaşıllıq idi qutarmışıq. Həyat bazarı ekologiya yatdı, gəlir ki, bir dənə ağac kəsir gətirir, deyir, niyə kəsirsən? Belə olmur, belə yaşayış olmaz. Xahiş edirik, bizim bu müraciətimizə obyektiv cavab verin, bizim kəndimizin qaz məsələsinin bu illər gəlin həll edin. Söz vermiş istiyoruz ki, 2023-cü ildə həll olacaq. Amma həllini tapın. Niyə? Səbəb nədir? Burada 5000-dən artıq sakin yaşayır. Belə hörmət qoyulur, belə qiymət verilir vətəndaşa. Bəs Canan prezidentimiz dəfələrlə vurğulayıb ki, məmurlar xalqın xidmətçidir. Vallahi amma siz xalqı dövlətdən narazı salırsınız. Bilmirəm niyə amma. Kənd sakinləri adından hamımız müraciət edirik. Xahiş edirik sizlər, artıq dərəcədə. Bizə köməkli gəlin. Matap ilə almaqdan, odun almaqdan bezara gəlmişik. Biz hansı devirdə yaşayırıq ki, bizim qazımız hələ yoxdur. Biz də hara müraciət edirik? Sizdən artıq kimə biz müraciət edirik ki, bizim qazımız olsun? Yaşıllıq yoxdur, nəfəs ala bilmirik. Yaşıllığı kəsmiş camsa, məhv eləmişik. Xahiş edirəm bu barədə məsləhət görəsin, tədbir görəsin. Bax, sizə bir şey sübut edəyək göstərəyim ki, bax, bu kəndimizin 100 metr rəyindədir. Bax, Sultanabad kəndinin birinci evində bu qaz turbasının arası 100 metr. Niyə çəkilmiş? Səbəb nədir? Belə yanaşma olmur. Xahiş edirəm bununla bağlı bir tədbir görür. Bu illərin sonunda kəndimiz qazlaşılsın. Bizim də kəndimiz bu 200 dənə kənd var ki, burada illərdir qaz görmür, böyük bir narazılığa səbəb olur. Söz vermişdi ki, bu illəri qazlaşacaq. Xahiş edirəm, sözlü tutun bizim kəndimizi qazla təmin edin ki, vətəndaşların haqlı narazılığına səbəb olmasın. İnanıram ki, əlaqədar qurumlar, dövlət başçımız bizim səsimizi, sözümüzü eşidib, bu məsələ ilə bağlı bir tədbir görər. Bizim də kənd sakinlərinin bu problemi həll olar. Bu məsələdə həllini taparsa, demək olar ki, kəndimizdə başqa bir problem qalmır.